Hörmətli izləyicilər, sizləri Şəhid Rüstəm Ataçiyevin şəhadətinin 4-cü il dönümünə həsr olunmuş anım tədbirindən salamlayırıq. Məlumat üçün bildirək ki, Rüstəm Ataçiyev 2000-ci ilin 24 dekabr tarixində hal-hazırda ərazisində olduğumuz Tüntül kəndində dünyaya göz açıb, 2019-cu ilin iyulundan ordu sıralarına çağrılıb, Rüstəm öz hərbi xidmətinin elə ilk aylarından çox fəal bir əskər kimi tanınıb və o sonradan xüsusi təyinatların snayper mangasında baş snayperçi kimi fəaliyyət göstərib. Onu da bildirək ki, Rüstəm 2020-ci ilin 27 sentyabrında başlatdığımız şanlı müharibədə də öz hərbi şücaətləri ilə fərqlənib, o Füzulinin, Şuşanın və Cəbrayılın azad olunması uğrunda aparılan döyüşlərdə iştirak edib və 2020-ci ilin 21 oktyabrında Şuşa uğrunda döyüşlərdə döyüş tapşırığını yerinə yetirərkən qəhrəmancasına şəhid olub. Mən istərdim ki, Rüstəm Ataçiyevin anasına yaxınlaşaq. Ana, sualımız belədir ki, 4 il bundan qabaq o şəhid xəbərini aldığınız günü, anı, dəqiqəni necə xatırlayırsınız? Rüstəm müharibədə olmağını heç birimiz bilmirdik. Yəni, həmin günü bizim üçün də çox ağır oldu ki, şəhid olan günü öyrənmiş hər şeyi. Axırıncı dəfə Cəlilabada yanına getmişəm. Görməyim orada olubdu axırıncı dəfə. Son söhbətimizdə oktyabrın 17-ci axşam zəng gəlmişdi. Heç uzun da çəkməyib söhbətimiz. Demək olar ki, heç bir-iki cümlə oldu. Axır söz oldu ki, özünüzdə müqayyət olun. Mən fikirləşməyim. 21-də səhərə yaxın pusquya düşüblər. 21-i şəhid olub, 23-ü dəfn olub. 23-ü gətirdilər. O arzu istəyi ancaq xüsusən atılda gizir kimi qalmaq idi. Hər dəfə də deyirdi. Deyirdi ki, mama, 2 ayım qalıb, 2 aydan sonra mən formanı geyincəm. Allah qismət eləmədi. Qeyd edək ki, Qəbələnin Tüntül kəndində Şəhid Rüstəm Ataçiyevin şəhadətinin 4-cü il dönümü münasibəti ilə keçirilən anım tədbirində şəhidin valideynləri, ailə üzvləri, habelə Qəbələ şəhid ailələrinin üzvləri, ictimai təşkilatların təmsilçiləri, ziyalılar və media nümayəndələri iştirak ediblər. Tədbiri giriş sözü ilə ilahiyyatçı Mehman Şəfiyev açıb və Şəhid Rüstəm Ataçiyevin vətən sevgisindən bəhs eləyib, sonra isə onun ruhuna Qurandan ayə oxuyub. Ardınca şəhidin anası Arifə Ataçiyeva çıxış edərək anım tədbirinə toplaşan şəxslərə təşəkkür edib. Sonra söz alan şəhid atası Cəlil Xeyirbəy çıxış edərək tədbir iştirakçılarına şəhidin bacısı Həzin Məmmədovanın qardaşı haqqında kitab yazdığını və bugün onun təqdimatının keçiriləcəyini xatırladıb. Eləcə də Həzin Məmmədovaya həsr etdiyi şeiri oxuyub. Rüstəm elin bir yedi, hamı bunu təsdiq edir. Fəqət təsdiq edə-edə hər kəs yenə yolun gedir. Ağırların həddaşanda harayına bəs kim yetir? Unutma ki, yağın dərdi aşa düşməz həzin qızım. Hər kəs səni mənim qədər başa düşməz həzin qızım. Ardınca şəhidin bacısı Həzin Məmmədova çıxış edərək qardaşı haqqında kitab yazmasının səbəbini açıqlayıb və bildirib ki, onun kitab yazmasının səbəbi qardaşı haqqında şifahi çıxışlarda söyləmədiklərini qələmə almaqdır. Sonra şəhid Rüstəm Ataçiyevin bacısının övladları Yusif Məmmədovun və Səma Məmmədovanın ifasında vətənpərvərlik mövzusunda şeir nümunələri təqdim olunub. Acıların başı oldu, yazım ömrüm qışı oldu, gözlərimin yaşı oldu, yaş tükənmək bilmir qardaş. Tarih yazıb cəfər çaldı, torpaqları göy aldı, yaddaşlarda igid qaldı, o zirvədə
Ardınca Qəbələ şəhid ailələrinin üzvlərindən Könül Mustafayeva, eləcə də Tüntül kənd tam orta məktəbinin müəllimi Rövşən Əzizov çıxış edərək şəhid Rüstəm Ataşıyevin hərbi şücaətlərini və vətən sevgisini səciyyələndiriblər. Şəhid Rüstəm babamız bizim məktəbin ən intizamlı şagirdlərindən biriydi. Xüsusən də bizim çağırışa qədərki hazırlıq dərslərində çox fəal idi. Və gələcəkdə hərbçi olacağı bilinirdi. Mən şəhidlərdən danışanda çox görə alırım, ona görə biraz qısa danışacağım. Qeyd edək ki, anım tədbirinin növbəti hissəsi Qəbələ Dövlət Peşə Təhsil Mərkəzində davam etdirilib. Belə ki, orada şəhidin bacısı Həzin Məmmədovanın, Ataçıyevanın müəllifi olduğu Hər şeyin bitdiyi yerdə xüsusi təyinatlılar başlayır adlı kitabın təqdimatı keçirilib. Tədbir Azərbaycan Respublikasının dövlət himni və şəhidlərin xatirəsinin bir dəqiqəlik sükutla yad edilməsi ilə başlayıb. Sonra şəhid Rüstəm Ataşıyeva aid fotolardan ibarət video çarx nümayiş etdirilib. Ardınca Qəbələ Dövlət Peşə Təhsil Mərkəzinin direktor müavini Reyhan Məmmədova çıxış edərək təqdimatı keçirilən kitabın ümumi ictimai əhəmiyyətindən danışıb. Sonra o sözü Qəbələ Dövlət Peşə Təhsil Mərkəzinin direktoru Qalib Nəbiyevə verib. Qalib Nəbiyev çıxış edərək 44 günlük müharibədə əldə etdiyimiz qələbəni təmin edən amillərdən danışıb və təqdimatı keçirilən kitabın zəfər tariximizə bir töhfə olduğunu bildirib. Ardınca ilahiyyatçı Mehman Şəfiyev və kitabın müəllifi Həzin Məmmədova, Ataçıyeva çıxış ediblər. Onlar öz çıxışlarında kitabla əlaqədar vacib məqamlara toxunublar. Şəhidlərimiz Qarabağlılar geri qalıbdır. Ancaq bayraq oldular, elindir. Güneş oldular, batmadılar, şəhid oldular. Çünki onlara ölüm fikri deyən ucaqda Qur'an-ı Kerimdə var. Onlar Allah tarafından gedirlər. Məqamlar ucaq, yerləri cənnətli olsun.
Bugün mənim qardaşımın şəhadətindən 4 il ötür və onun anım gününə həsr elədiyim kitabımın təqdimatıdır. Mən qardaşımın keçirdiyi həyat yolunu gələcək nəsillərə ötürmək məqsədi ilə bu kitabı yazmaq istədim və onun bu həyatda belə deyim, keçdiyi çətin yolları, döyüş yolunu, həyat hekayəsini insanlara aşılamaq istədim. İnşallah ki, bu kitabı oxuyanlar hər kəs onun adını layiqincə gündən sonra da yaşadarlar və onun kitabını bəyənərlər. Yəni, mən bunu çox çətinliklə yazmışam, bir il ərzində bitirmişəm, göz yaşları içərisində çox çətinliklə bitirmişəm. Bu mənim üçün çox ağır bir gündür bu gün. Yəni, deyə bilmədiyim, onun haqqında danışa bilmədiyim sözlərimi kitaba yazmışam. Əziz xanım, bu sizin ilk kitabınızdır, səhv eləmirəmsə və sizin yaradıcılığınız da var, bədii yaradıcılığınız da var, bildiyim qədər elədir mi? Yox, mən əslində belə deyim də, nə yazıcı, nə şair olmaq heç bir məqsədim olmayıbdır. Sadəcə qardaşımın adını yazdığım bir kitabdır. Bunu ilə də, yəni mən onu sonlandırmağa fikirləşirəm. Sadəcə onun adını əbədiləşdirmək məqsədi ilə. İndi bu şəhid valideynlərindən Cəlil Xeyirbəy, Qızbəs Musazadə, eləcə də ziyalılar Mirhəsən Ağayev, Telman Abdulxalıqov, Nəbi Kəlbiyev, habelə şəhidin döyüş yoldaşı Fuad Yahyazadə də tədbirdə çıxış ediblər. Onlar öz çıxışlarında müəllif Həzim Məmmədovanın, Atakişiyevanın öz şəhid qardaşı haqqında kitab yazmasını sevindirici bir fakt olaraq səciyyələndiriblər. Ürək ağrısı ilə, yangısı ilə, qardaş-bacı sevgisi ilə qələm almışam. Düzdür, kitabın üzünü görmüşəm, amma içini oxumamışam. Əməlli, zəif, deyil, danışılıb bilmədim. Azadlıq ən uca sözdür həyatda. Onu az düşünüb, az almamışam. Bir onu qazanıb, zəhmətlə, əziyyətlə kimsəyə verməyə qazanmamışıq. Ardınca Şuşa rayon 24 nömrəli tam orta məktəbin şagirdlərinin ifasında ədəbi bədii kompozisiya təqdim edilib. Anan oğul deyəndə səsi düşür hər yana, bacılar qardaş deyib, nalə çəkir yan yana, bu həsrətin oduna kim yanmaya, kim yana, bir anına mənim min, anım qurban, ar üstəm. Xatırladaq ki, ölümündən sonra Xocavəndin azad olunmasına görə, Kəlbəcərin azad olunmasına görə medallarına və Azərbaycan bayrağı ordeninə layiq görülmüş şəhid Rüstəm Atakişiyevə həsr olunmuş kitabın təqdimat mərasimi onun müəllifi Həzim Məmmədovaya, Atakişiyevaya, Qəbələ Dövlət Peşə Təhsil Mərkəzi tərəfindən Xarı Bülbül adlı əl işinin hədiyyə edilməsi və iştirakçılara kitabların paylanılması ilə başa çatıb. Sərraf Əfəndiyev, Mehdi Abbasov, Qəbələ Dövlət.